değişsin. Allah o dünyalarını değişsin. Biz bütün şehitlerimizin karşısında koşduyoruz ve o cümleden de ki Ramil kardeşimize, ona göre ki 30 yıl işgalda olan azadlığa çıkarttılar bizim torpaqlarımızı. Bütün bu işgaldan azad olan torpaqlarımız bu kardeşlerimizin, belə insanlarımızın sayesinde olubdur. Biz bunlara daim bir ömür boy boşluyuk her birimiz. Ve o cümleden de ki şehit aileleri bizim baş tacımızdır. Yani yerinden, yurdundan, harasından asılı olmayarak biz her zaman onlarla fəxr edirik ve o cümleden de ki bizim bir insani borcumuzdur ki her zaman onları ziyaret edelim, ana ve o cümleden de ki gelecek nesillerimiz bilsin ki belə insanların, belə kardeşlerimizin, belə oğlanların hesabına bizim 30 il işğalda, erməni mənfurlarında işğalda olan torpaqlarımız azad olmuşdur. Yasan kardeş, Allah rəhmət eləsin, Allah o dünyasını versin. Siz də sağ olun ki, belə övlad yetişdirmişsiniz, belə vətənpərvər. Allah ona qəni-qəni rəhmət eləsin. Bugünkü günü onlar ölmüyüdür. Allah onlara rəhmət eləsin. Onlar bugünkü gündə bizim yanımızdadır. Çünki niyə? Bütün bu Ağdam torpağı bu oğlanların hesabına, yəni tək Ağdam yox, bütün işğalda olan torpaqlarımız. Ona görə bütün Azərbaycan hər birisi, hər saniyə belə şəhid qardaşlarımızı, belə insanları anır. O anılırsa bir insan, o deməkdir ki, yəni o insan yaşayır. O anda ki, Allah sizin canınızı sağ eləsin. Yəni Allah sizə dəyər versin ki, sizin kimi insanlar belə övladlar yetişdirmişsiniz və o cümlədən ki, vətənimiz uğrunda belə canlarını, qanlarını qoyan oğlanlar olubdular. Allah canınızı sağ eləsin. Çox sağ olun. Bilirsiniz də İlham Həkim həmkəsimizdir. İlham Həkim ümumiyyətcən bir ənənə şəklini alıbdır. Bu həmişə deməli şəhid ailələrindən görüşür, qazilərimizlə görüşür. Bunun, Allah canını sağ eləsin. Və elə o bir təklif oldu ki, yenə də bir şəhid ailəsinin yanında olaq. Bizim hər birimiz bir-birimizə dayaq dursaq, hər birimiz bir-birimizin yanımızda olsaq, biz də bugünkü günü insani borcumuz və o cümlədən də ki, bir Azərbaycan vətəndaşı kimi bizim ən dəyərli, ən belə başımızın tacı olan insanların yanında olmalıyıq. Və o cümlədən də ki, Allah yenə də dünyamıza əmin-amanlıq eləsin. Amin, amin. Bir daha belə belə mübarizə, bəl, arxada ağlayır. Allah heç bir anıyə göstərməsin başına deyir. Allah biri də göstərməsin. Vəziyyətimiz də var olsun. Bəli. Yəni bu tək məsəl üçün Allah rəhmət eləsin Ramil qardaşımız kimi qardaşdan, şəhid qardaşlarımızın anası ağlamır. Bütün Azərbaycanımızda hər birimiz məsəl üçün hər birimizin gözümüzdə eyni dəyərdədir. Siz necə ki öz övladınızı yanırsınız, biz də həmkinin həmən yaşayışı biz də yaşayırıq. Çünki düzdür, nə qədər yaşasaq sizin qədər yaşaya bilər. Çünki o anadan olandan o yaşına qədər siz böyütmüşsünüz. Amma yenə də o hər birimizin qardaşımız, hər birimizin övladımız, hər birimizin dəyərimizdir. Və o cümlədən sizlər də bizim baş tacımızsınız. Çox sağ olun, qadın. Allah sizlərə dəyməsin. Allah can sağlığı versin. İlham Həkimin bir yaxşı bir sözü var, deyir ki, ümumiyyətcən şəhid ailələrinə, kim imkansız ailələrə, qazilərlə görüşə gedəndə orada əsas məsələ əlində nəyinsə aparmaqdır. Əsas məsələ odur ki, ora gedirsən, ona bir mənəvi dayaq olursan. Amma bizim deyib bir adət-ənənəmiz var, gedəndə bir istər-istəməz əlində bir soqat aparırsan, bir hədiyə aparırsan, yəni tək şəhid ailələr yox, ümumiyyəsən bütün ailələrlə görüşəndə. Azərbaycanın mentalitetindədir də bu belə bir mövzu ki, yəni o bir-birimizin qapımıza gələnə nəsə yəni bu işlərlə bağlıdır da, bu işlərə elə bir yəni ki biz hər birimiz boşluyuq ki, hər saniyə gələk. Çünki niyə? Əlbəttə, vallahi hamı üstündə oyanır. Amma bir-birini qapısına çanda o bizə bir paydır, bir padaqadır. Bəli. Ən azından... Yəni, istəyərik uşaqlar unudulmaz. Bəli. Ən azından bilirsiniz ki, daima bizim insanlarımıza, bəli, övladınızı unuturuq və hər birimizdə sizin ağrınızı, öz ağrımız bilirik. Allah Şakirəm kimi, ağsaqqallarına, Şakirəm ilə can sağlığı versin. Düz. Allah köməyə olsun. 90-91-dən bilirik. Əziyyətimiz çəkir Ağdamın, Qiyasının, bütün Azərbaycanın, bəli, bütün döyüşləri ya da hər birisində iştirak edib, hər birisinin çəkilişləri Allah Qarabağ,
Allah canı sağ eləsin. Rəhbərliyi Şakir əmidir. Şakir əmiyə Allah uzun ömür versin. Amin. Ki, yəni bu da belə bir tədbirləri işıqlandırır. Və o cümlədən də ki, şəhidlərimizi bugünkü günü biz bilirik. Amma gələcək nəsillər bilməyəcək. Ona görə bu kişi Allah canını sağ eləsin. Öz kanalında işıqlandırır ki, 15 ildən, 20 ildən sonra hansı ki bizim gələcək nəsillərimiz bugünkü günü görməyən uşaqlar, məsəl üçün, biləcəkdir ki, plan illərdə belə oğlanlarımız olubdu, vətənimizi belə xilas eləyibdi, vətənimizi ötəri belə can qoyubdular və onlar üçün də bir örnək olacaqdır. Ramin mənim qürur mənbəyimidir, Ramin. Bilirsən necə uşağıdır? Elə ki, o mənim yanından gedəndə mən onunla fəxr eləyirdim, Allah hamd olsun. Elə mən onun yanından gedirdim, hamıya salam verirdi, böyüyün yerin böyük bilənidir, balacanın verir, uşaqla uşaq olurdu. Belə, nə deyim ay qadın al. Sanki bu şəhidlərimiz, onlar elə bir gələcəklərini bilirlər. Onlar elə körpəlikdən fərqli olurlar. Bəli, bəli. Allah haqqı elə bir uşaqdır. 6 yaşına inlərsən, mən alağa gedirdim 6-da oxuyandan. O da məndən alağa gedirdi. Mama elə ki, bizə mənəvi bir uşaq dəstəkdir o vaxtdan. Deyirdi ki, mama, mən də səninlə gedim evimizə kömək eləyək. Yoldaşım kərpiş kəsirdi. Ota gedirdi, ota. Ota gedirdi, nə bilim belə. Ota gedəndə deyirdi ki, elə sən içən anasına deyir ki, işləməsin. Elə bir uşaqdır. Biz özümüz gedib ki, deyirik. Daha elə bir uşaqdır. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Ramin qardaşımıza. Demək olar ki, bu gün onun hesabına biz burada sakit yaşayırıq. Ermənilər burada 3 kilometrdə evimizdə idi. Hər dəqiqə ateş səsləri eşidilirdi. Ancaq bax, bunlar kimi oğlanların hesabına torpaqlarımız azad oldu. Şəhidlik ən uca zirvədir. Onlar daimə cənnətdir onların məkanı. Elə cənnətdə olaya inşallah hamı da bugün şəhid ailəsin, hamı nətər deyirlər, hörmət eləyir, Allah hamısına kömək olsun. Allah dünyamızda düzəlsin, heç belə işlər olmasın, Allah kömək dursun. Ramil də elə bir oğlanıdır ki, yəni bunu qəsəbədə mi, tanıyanlar mı, oxuduğu kollecdə mi, hamı tanıyırdı. Yəni, hamı ilə münasibət saxlayırdı, mehribançılığı. Yolda onun qabağından keçən adam hamısı ilə görüşərdi, salam verərdi. Elə o adam olmazdı ki, Raminin xətrini istəməsin. Ramin heylə olanıdır. Həqiqətən deyil. Allah səhəmi şəhidlərimizə. Amin, amin. Allah hamısına rəhmət eləsin. Biz şuradan çıxanda vaxtı elə bir qaça-qaç da biz atamgilin heyvanı var idi. İnanırsan, biz qarı yara-yara çıxdıq, gəldik. Orada bir bacım ölmüşdü də, vəfat eləmişdi. Anam elə gəlib, hey ağlayırdı ki, qızımın qəbri orada qaldı, belə oldu, yəni evlərimiz qaldı. İndi valla bir tərəfin götürünə düzdür, adam bilmirib. Belə dal yanda ağlayırıq, amma bir tərəfində sevirik ki, torpaqlarımız alınıbdır. Bu şəhidlərimizin hesabını, bəli, bəli, bunların hesabını alınıbdır. Gördül məktəb oxudu, əzəzçılığı, yaxşı oxudu, orada da məlumlər inanmışdan bizi yaradan Allah haqqı çox sevirdilər o uşağı. Yəni, övlad mənim də ona görə demirəm, bax Allah haqqı. Yəni, nə vaxt gedməni də çağırlar, orada da bulaq açılışı oldu, onlar da çox xoş sözlər, çox danışdılar. Oxuyurdu, imkan olanda da qaçırdı, işə yenə qayıdırdı məktəbini. Orada bütün müəllimlərə məsələ verirdi ki, Ramin deyir, müəllim, icazə verin, gedirdi, işləyirdi, gəlirdi. Elə bir gün o uşaq yaranandan, böyüyənən, ağlı kəsəndən, elə biz kömək edirdik, özü də o köməyə qoşulurdu ki, atam anama çox əziyyət verməyir, belə bir uşaqdır. Yəni, həm üzülüm ki, əziyyətçi, nə deyim, sonra da şəhid oldu. Allah şəhidlərimizin hamısının yerini cənnət eləsin. Amin. Məkanları cənnət olsun, nə deyək? Hörmətli izləyicilər, biz şəhid ailəsindəyik. Mən sizə bir məsələni də deyim ki, İlham Həkim, deməli, bir özəl bir günlərdə bu şəhid ailələrlə görüşür. Mənim yadımdadır, mart ayında Novruz bayramı ərəfəsində o öz evində Novruz bayramını keçirmədən öncə o şəhid ailələrlə gedib görüşmüşdü. Çünki İlham Həkim özü həmkəsimiz olsa da, əslən Ağdamın Qiyası kəndindən olsa da, amma uzaqda məlum səbəbdən məskunlaşıb orada yaşayır. Orada yəni şəhid ailələrlə tez-tez görüşür, qazilərlə görüşür və o Noruz bayramı ərəfəsində bayramdan öncə o şəhid ailələrlə gedib görüşmüş, onlarla bir bayramlaşmış. Ondan sonra
öz öz ailəsinin yanına gəlmişdi. Və bu günlərində mən sizə bir məsələni deyim ki, İlham Həkimin bu günlərin ad günüdür. Təbrik edirik. O ad gününü özünə bir boş bilib ki, ad gününü həmən bu günündə, yəni ayın 21-i sentyabr, o bir şəhid ailələrindən bir yerdə gəlib görüşməyə özünə bir boş bilibdir. Biz də İlham Həkimi təbrik edirik. Sağ olun, hər birinizi. 100 yaşasın. Amin, nəvəl olsun, nəticəl olsun, inşallah. Bugünkü günü bizim ad günümüzdən də qabaq, bütün o gözəl günlərimizdən də qabaq bizim ən borçlu və ən dəyər verdiyimiz insanların yanında olmalıyıq. Və bugünkü günü mən o işləri Allahın izni ilə, Allah imkan verir ki, bugünkü günü yəni mən bu addımları ata bilirəm və özümdə belə qürur bilirəm və belə bir insani borç bilirəm ki, yəni bugünkü günü mən rahat oldum ki, mən bugünkü günü hansısa bir tədbirdə, hansısa bir şəhid aləmizin, hansısa bir qazimizin yanında bax belə günlərdə olanda onda daha da rahat oluram. Daha da elə deyək ki, dünyada ən gözəl insan üçün hədiyyə nə olur? Məsəl üçün, kimsə nəsə podarka verir ki, mən amma belə insanlarla bir yerdə olanda özüm özümə ən böyük elə bilirəm ki, hədiyyəni verdim. Çünki niyə? Ona görə ki, bugünkü günü biz hər birimiz, Allah hər birimizə can sağlığı versin, bu həyatda müvəqqətiyik. Amma bir insan kimi, ha vaxtsa dünyadan köçəndə də bilirsən ki, bu dünyanı maraqla yaşadan, hansısa insanlarımızın, hansısa şəhidlərimizin, hansısa qazilərimizin, yəni ən azından bugünkü gün bizim əlimizdən bu gəlir. Yəni ki, Allah dəyməsin, hər dəqiqə dəyərlidir. Və bugünkü gündə ən başlıcası bizim borcumuz nə ad günü, nə bayramlar deyil. Bizim borcumuz sizin yanınızda olmaqdır. Çox sağ olun. Allah sizlərə dəyməsin, Allah sizlərə can sağlığı versin, ömür versin. İmkan daxilində gedirsiniz, görüşürsünüz. Və ən əsası da odur ki, sizin bir gözəl bir sözünüz var ki, orada nə isə bir, hansısa bir hədiyə ilə sovqatla getmək şərt deyil. Əsas odur ki, o şəhid ailəsinin yanına gedirsiniz və ona bir mənəvi dəstək olursunuz. Təşəkkür edirəm. Gedim öz əsgərdən fikirləşirsə, onu yazıb məktub vasitəsilə bizə göndərmişdi. Elə fikir uşaq özü halallaşırmış Allah haqqı. Yəni, birdən ana üçün dərddir də, baxma, düzdür, nə qədər qürur olsa da, nə olsa da deyirəm, elə bir uşaq bilirmiş ki, şəhid olacaq. 4 gün, 3 gün qalmış. Həmi də uşaq bir dəfə yaralanıb, təzdən yaralanmağına baxma, bir də geri qayıdıb. Bir də qayıdıbdı. Bu məktub nə məktubdur? Bu məktub elə bir ki, gedib əskərə, orada çətinliyə bəlkə düşəndə, sonra bunu yazıb bizə göndərib. Yazıb göndərir ki, elədiyim səhvlərə görə məni bağışlayayım, atam, anam, bu burada yazıbdır. Sən ki, şəhid olacağını bilirmiş. Bəli, bəli, elə bir ki, şəhid olacağını bilirmiş, ona görə elə bizə halallaşırmış Allah haqqı. Heç iş belə olmuyor, düzdür də, adam bir tərəf fərqli edir, hamımızı Laçından, Şuşadan, hər tərəfdən o vaxt hamımızı əxyalın qaçmışıq. Mənim özüm Allah'ın olsun, bu dəqiqədə əxyalarında problemim var. Kətdən çıxanda qara ayaqlarımı yandırıbdı. Atamın oğlu çıqqılıydı, balacıydı, harada da 4-5 yaşı var idi. Mən özüm atama kömək eləmişəm, qarın içi ilə qaçmışıq. Elə bir tərəfdən sevindiricidir, bir tərəfdən adam fəxr eləyir. Də pis olursa da yenə də fəxr eləyir ki, şükür torpaqlarımızı alıb. Allah ermənin bəlasını versin. Burada ən çox məni iki ən çox belə təsirləndirdi. Bir, elə bir belə övladlarımız anadan olandan və uşaqlığından bu insanlar vətən üçün yetişib. Çünki bu, baxıram ki, burada bu özü alıb vətən həsrəti. Bunu bu hələ əskərliyə getməmiş, döyüşlər olmamış, bu vətən pərvərlik bunun daxilindən gəlib. Yəni, ona görə də gör bu uşaqda nə o da vətən sevgisi olubdur ki, bu işə vətən həsrəti deməli özünə nə tərdəyək ki, dərd eləyir. Dərd ki, məsəl üçün ki, bu, bizim torpaqlarımız belə olub, belə olub. Gör, onu, o özünə fikirləşib, onun vaxtdan vətən həsrəti kitabı alıbdır. Və onu oxuyursa bu uşaq, deməli, bunun vətən sevgisi daxildən gəlir. Hə, və bugünkü günü onu elə o kitabla bilmək olar ki, bu uşağın bugünkü günü şəhid olması, bunun vətən sevgisinin əvvəldən olması. Və o cümlədən də ki, anası gilə yazdığı bu son məktubunda ki, o yazır, mənim səhvlərimə görə mənə bağışlayın. Hə, deməli, bu şəhid olacağını da bilirmiş ki, bu insan ki, şəhid olacaq. Yəni, bu gedəndə hansısa bir
ne edense ötərilmək getməyib. Bu sırf torpaqlarımız uğrunda şəhid olmaq üçün gedibdir. Ona görə də bunu bilərəkdən özü anası gilə oradan məktubunda qeyd eləyibdir ki, mənim etdiyim səhvlərimə görə məni bağışlayın. Bu yəni əvvəlcədən halaldır. Hə, elə bir yəni ki, ani sıxıntıda bilirsən ki, bu insanın sevgisi, məhəbbəti əvvəldən başlayıb və o cümlədən bu insan torpaqlar, vətən üçün elə bir yetişdirilibdir. Də ki, bu o onu özündə üşə bilibdir ki, bu şəhid ola bilər. Bu ona görə anası gələndə halallaşıb. Bu halallaşmasıdır. Bu iki şey mənə ən təsir edici belə şeylər oldu ki, deməli gör bu belə tək Ramil qardaşımız deyil ha. Paşdı demək olar ki, mən çox şəhid ailələrində oluram. Şəhidlərimizin çoxunda belə vətən sevgisi ilə bağlı uşaqlıqdan elə bir ki, bunların daxilində olub da bu şeylər ki, belə bir vətən sevgisi. Yenə də Allah rəhmət eləsin, adam belə şeylər görəndə söz tapır deməkdir, o sözün bitdiyi yer. Bu momentlərə deyil o sözün bitdiyi yer ki, yəni ki, Allah gəni rəhmət eləsin, Allah o dünyasını versin. Valla, özü də əhl-i beyt insan olub, namaz qılan, Allah rəhmət eləsin. Bu onun namaz dəstləridir, bu Quran kitabımızdır. Hörmətli izləyicilər, Şəkindən gəldik, bir şəhid ailəsində görüşdük və görüşümüzü yekunlaşdırırıq. Buradan isə ikinci bir şəhid ailəsi var, gedirik yollarına görüşməyə. Şəhidimiz Sərvanın evindəyik. Qardaş uşağı doğmuşdur, dünyaya gəlir. Allah xoşbəxt eləsin babamızı. Bu nənənin nəticəsidir. Sərvanın anası da budur. Nənəsi dünyaya gəlir, bir nəvələri gözlərinin altında. Allah can sağlığı versin nənəsi, nə babasına, mühman kişi, nə bacıya can sağlığı versin. Hələ neçə-neçə övladları dünyaya gəlsin, bir oğulları qalır burada. İnşallah bir oğlundadır, Sərvan bağlar. Toyların görsün, nəvələrin toyların görsün hər inşallah. Hamının tanıdığı Qazi, şəhid qardaşı, şəhid atası Mehman Göyşovun ailəsindən bir yerdəyik. Və onunla görüşə İlham Həkim gəlibdir, çox sağ olsun. Çünki bu günlərin Qazi qardaşımızın sevinçli günü, onun nəvəsi olubdur. Və bu münasibətlə elə onun qazi qardaşları, şəhid ailələri hamısı gəliblər bu sevinçli günə onu təbrik eləməyə gəlmişlər. İlham qardaşımdan, mənim qohumumdur. Yəni qohumum olduğuna baxmayaraq, bu bütün şəhid ailələrinə, gücü çatan qazilərə hamısını köməklə göstərdir. Lazım olur protez alır bəzilərinə, çəliyə alır, kolyaska alır, nə bilim, dərmanını alır, müalicəsini elətdirir. Allah İlham qardaşımın cibin dolu eləsin, canın sağ eləsin. Mənim də bugün çox sevincli günümdür. Mənim hələ mənim bu evimdə qapımda heç şey olmuyor. Mənim 52 yaşıma keçəcəm, okuya bilir yedisi. Amma mən bu 52 ildə indi mənim qapımda heç şey olur. O da nəvəmin gəlişi iləndir. Mən yenə də Sərvandan sonra birinci dəfə iki qapıda yana. Bilək, məlçim olun. Biz də təbrikə gəlmişik. Çox sağ olun. Yəqin ki, bu günlərin əmisi Sərvanın ruhu şaddır. O da sevinir ki, bax, belə bir sevinçli gün var, bu ailə sevinir. Bəli, sağ olun. Hoş gəlmişsiniz, Şakir qardaşım. Allah səndən razı olsun. Allah sənə can sağlığı versin. İlhama da can sağlığı versin. Qohumuma, həkim İlhama. Kim ki şəhid ailələrinin yanındadır, kim şəhid ailələrinə maddi, mənəvi köməklik eləyir, Allah onların canını sağ eləsin, Allah onlara min əvəzini versin elədiklərini. Allah onların canını sağ eləsin, Allah qədir bilən xalqımıza, insanlarımıza, qardaşlarımıza can sağlığı versin. Amin. Xoş gəlmişsiniz, çox sağ olun. Allah sizlərdən razı olsun. Özündə 3 ad yaşadan qazi, şəhid qardaşı, şəhid atası Mehman Göyşov bu günlərin bir adda qazanıbdır. Baba Mehman, baba olubdur. Təbrik edirik biz də. Nənənin də bu günlərin bu sevişli günlərdə elə eşitsək yaxşı olar.
Çok sağ olun, bizi ki sahip gelmişsiniz, çok sağ olun. Sizin öyle özünüz bize bir büyük hediyesiniz. Allah size can sağlıyorsun, kardeşime de can sağlıyorsun, size de. Siz gibi aileler yattan çıkartmasınız. Bize o değil ki bize bir maddi bir kömeliği lazım. Biz hiç öyle aile de değil ki kimle size gözleyek. Biz öyle menevi bir gelip bize kömek olursunuz, Allah size can sağlıyorsun. Tebrik ederim nene, tebrik ederim. Çok sağ olun. Çok biz eminiz ki Servan'ın ruhu şaddır, o sevinir, yani em olubdur. Çok sağ olun, Allah köməyiniz olsun, sağ. Çok sağ olun. Biz de hoş gelmişsiniz, hekimiz de hoş gelip. Kim ki bizi sahip bir gün günü gelip sağ olsun. Allah size de değmesin, gelen de sağ olsun gelmeyen de. Sen biz de sağ olun, tebrik ederim. Sağ olun, tebrik ederim. Sağ olun. İlham Həkim, biz bugünlerin ayın 21 sentyabrdır, sizin doğum gününüzdür, sizi de təbrik edirik. Çok sağ olun. Siz həmişə bir elə bir ənənə şəklini alıbdır. Özel günlerde, bayramlarda ilk önce bir şehit ailelerine gelirsiniz, onlarla bir görüşürsünüz. Bugünlerin de elə eşitmişsiniz, Mehman Qazimizin nəvəsi olub. Gəldik ki, sevinç qatan Allah. Şehidimize rahmet etsin, Sarvan kardeşimize rahmet etsin. O Sarvan kardeşimiz tek Mehman Əminin balası deyil, bütün Azerbaycanımızın balasıdır. Allah ona gəni gəni rahmet etsin, Allah o dünyasını versin. Ve o demek deyil ki, yani Sarvan kardeşimiz bugünkü günü şahadete qovuşub. Yani bu bizim Azerbaycanımız için en fəxr edici andır ki, bizim torpaqlarımızı belə kardeşlerimiz öz qanları bahasına aldı. Allah prezidentimize dəyməsin, prezidentimizin göstərişi ilə belə qardaşlarımız, dəyərli qardaşlarımız aldı. Anamız bir söz dedi, o söz bilirsiniz, mənim həmişə sözüm düşür, o sözü hər tərəfdə deyirəm ki, o demək deyil ki, biz bunların nə iləsə gəlib yoxlamaq. Hər birimiz, hər saniyə şəhid ailələrimizin, qazi qardaşlarımızın yanında olmalı ki, onlara mənəvi dəstək, bu mənəvi dəstək dəyərsizdir. Çünki bizim bu insanlara biz bütün hayatımızı borçluyuz. Bütün gelecek nesillerimiz borçluyuz. Çünkü niye bu baba belə oğlanların Allah gəni gəni rəhmət eləsin. Adam gurur duyur. Belə kardeşlerin karşısında belə həmişə həyəcanlı olursan ki belə bir insanlar hayatımızda olub və büyük gün de torpaqlarımızı bu kardeşlerimiz 30 il işğalda olan torpaqlarımızı bu kardeşlerimiz Mehman əmiyə Allah can sağlığı versin. Mehman əmiyə qazidir. Mehman Əminin qardaşı Allah rəhmət etsin, Klos qardaşımız, Allah o dünyasını versin. O vətən uğrunda döyüşür. Mehman Əminin və bugünkü günü Sarvan qardaşımız uşaqlıqdan arzusunda olduğu və hərbi liseyi, Hedəliyev adına liseyi, akademiyanı oxuyub, leytinant rütbəsi ilə hərbi hissəyə gedib və canın fəda edib vətənimiz uğrunda. Ata bugünkü günü ondan gurur duyur ki, yani benim balam bu. Ve o cümleden o gururu tek siz yok Mehman Əmi, bütün Azerbaycanımızdır duyur. Onun için hep bey bak bu oğlanlarımız hansı ki ben size beyaz bir söz dedim. Elə bir Şakir Əmi nətər, ben o insanlar evi seçilmişlerdi. Onların üzerine bakırsan ki, adi, hələ, Allah rahmet etsin, rahmetten qabağa gitmemişlerin qabaq şəkillərinə və kadranı. Hamısının üzerinde bir mələk elə bir gözellik yaradıqdır. Allah rahmet eylesin Mehman Əmi. Sağ ol. Biz size daima boşluyuk. Nəinki İlham, nəinki Şakir Əmi, bütün Azərbaycan. Çünkü niye siz belə övladlar yetiştirmişsiniz, vətənpərvər övladlar yetiştirmişsiniz ve onun əziyyətin biz düzdür, her birimiz için ağırdır ve her birimiz sizin çektiğiniz ağrını çekirik. Ama siz onun anadan olanın bugünkü günə qədər siz yetiştirmişsiniz. O yetiştirmek de, onu yetiştirəndə de onu hələ bir mövzuda yetişir. Sizin kimi insanların karşısında başa erik ki, siz bunları vətənpərvər yetişdirmişsiniz. Və o cümlədən sizə çox sağ ol deyirəm ki, Cənab Prezidentimiz, Ali Başkomandanımızın bir əmri ilə siz özünüz döyüşləri görə-görə övladınızın orada olmağına daha da fəxr bilmişsiniz, gurur bilmişsiniz. Allah sizə dəyməsin, Allah sizə can sağlığı versin. Ve bugünlərində həkim sevinçli bir gündür. Bəli, yani, Mehman Qazimiz baba olubdur. Bəli, bəli. Siz də onu bir təbrikə gəlmisiniz.
öz belə deyək ki, bir ənənəmiz var, adəti bir öz hədiyyənlə gəlmisən də onu bəl, təbrik edirəm. Bəli, bəli. Bugünkü gündə ən belə yaxşı əlamətdir ki, bugündən sonra Allah o eləsin ki, hər birinizin qapınızda yaxşı xeyir işlər, yaxşı sədalar gəlsin, biz də orada iştirak edək. Bugünkü günü ən sevinçli gündür ki, baba oldunuz. Sizə yəni ən başıda olan qazilik rütbəniz var. Şəhid atası rütbəniz var. Allah rəhmət eləsin şəhidimizə. Şəhid qardaşı rütbəniz var. Amma babalıq rütbəsi daha başqa bir rütbədir. Çox sağ olun. Nə bilim, Allaha qurban olun, o da sizə qismət oldu və o cümlədən o gün olsun ki, bax bu nəvənizin o gün olsun ki, böyük 1 yaşında, 3 yaşında, 10 yaşında hər birisində iştirak eləməyə Allah bizlərə nəsib eləsin. Çox sağ olun, razı olun. Siz bizim üçün baş tacısınız, Allah sizə dəyməsin, Allah sizə ömür versin, dünyamız əmin-amanlıq olsun, torpaqlarımızda olaq. Bax, o qiyaslı torpağında gəzəndə, yəni biz bilirik ki, bax bu qardaşlarımızın hesabına gəzirik. Mən də bu hissə uşaqlıqdan üzü ayından bəri vətənpərvər hissi bizdə var. Bizdə ailədə Allaha şükür atamı da tanıyırsınız. Qarabağ qazisi olub, qardaşım Qarabağ qazisi olub. Özümüzdə vətənpərvər hissi həmişə olub və bugünkü gün mən insan resursları, insan hüquqları müdafiəsi Ucar rayonu üzrə sədriyəm. Bizim mərkəzin sədri Elşan Ağayevə işlərində qüvvə versin. Çünki o idarəndə o yaşadır. Və biz insani hissiyyətlərimiz olduğuna biz hamımız bir arada orada cəmləşmişik. Və belə də siz həmişə qazi ailələrində, şəhid ailələrində qazilərimizə dəstək olun. Bugünkü gün mənə ən qürur verici nədir? Şakirəm, məsəl üçün, aptekə girəndə bizim qazilərimiz, məsəl üçün, ora girəndə bir qardaşlarının yanına girir. Hansısa bir şeyi çəkinərəkdən yox, ürəklə gəlir, deyirlər ki, filan şeydə, məsəl üçün, belə onun özüm məndə daxilən elə bir yüngüllük, elə bir hissiyadır ki, özümü onlara o qədər yaxın bilirəm ki, və yaxud da ki, hansısa şəhid ailəsi gəlir, deyir, Ucara gəlmişdim, kətdən Ucara hansısa, məsəl üçün. Ucara gəlmişdim, dedim, balamla görüşüm, sonra gedim. Bunun özü bilsən, nə boyda insanlar bilir ki. Və o cümlədən Meyman əmin, yəni yolumuz düzdür, uzaqlığa, yaxınlığa baxmaq, bir əcəndə məsafəcəndə uzaq olduğuna görə hər saniyə görüşə bilmirik. Amma hər saniyə bizim ürəyimiz sizlərləndir. Çox sağ olun. Və o cümlədən bir ömür yox, daima da bu dünyada, o dünyada biz sizin qarşınızda boşluyuq. Sağ olun, özünüz sağ olun. Mən təbrik edirəm. Mən səni təbrik edirəm, çox yüz yaşa. Can sağ olun. Allah sənə də uzun ömür versin, sənin üçün bizə əsas versin. Azərbaycanın arxivi, Qarabağın. Son olaraq, Arxiv TV adından sənin bugün sentyabrın 21-i doğum gününü təbrik edirik. Bu xeyirxalq işlərdə sizə uğurlar arzulayırıq. Mehman qazimizi, şəhid atası, şəhid qardaşını da nəvəsi olmağı münasibəti ilə təbrik edirik. Və bilirik ki, Sarvan şəhidimizin bugünlərin ruhu şaddır, Tanrıverdinin bugünlərin ruhu şaddır. Ümumiyyətcə, bütün şəhidlərimizin ruhu şaddır. Belə sevinçli günlər olanda onların ruhu şad olur. Mən bir daha hər ikinizi elə təbrik edirəm. Allah bütün qədimlər qardaşlarımıza, vətəndaşlarımıza can sağlığı versin. Bununla da, hörmətli izləyicilər, şəhid ailələri ilə görüşümüzü yekunlaşdırırıq. Hər birinizə təşəkkür edirəm. İlham həkim, sizə də təşəkkür edirəm ki, şəhid ailələrlə vaxt ayırıb gəlib görüşmüsünüz. Sağ olun, Allah əmanət olun. Allah razı olsun. Sizə təşəkkür edirəm. Sağ olun, sağ olun.